Oh, yeah. Okay. Your information as well? Yeah, yeah. So this is your car, right? Yeah, yes. Deməli, highway-də gələrkən qəza baş verdi. Mənim maşınım, elə bir qabaqdakı maşının maşını görüb dayandı. Bu maşında özü saxlayır, özü tormuz eləyir. Qabaqdakı maşın dayanarsa, yavaşlayarsa. Mən dayandım, amma arxadakı maşın dayanmadı. Sadəcə məlumat üçün deyim, remen taxmamışdım. Remen taxmamaq çox pis şeydir. Sadəcə, mənim maşınımı belə burada arxa bamperidir. Arxa kapotdu, bu əzilib, amma bu maşın çox bərbat halda əzilib, hətta akkumulyatoru falan deşilib, yerə tökülüb suyu. Yəni, çox pis vəziyyətdədir. İçinin şarları da açılıb. Görürsə yəqindir. Çox pis vəziyyətdədir. Özdə sürücüsü xanım idi. Mən qabağımdakı maşına getdim, dəydim. Hansı ki, mən saxladıqdan sonra bu şterim də cızılıb, qırılıb. Bura highway-dir də çox qala bilmirəm şeydə, maşının içində də çox şey dağıldı. Mən dayanmışdım, arxadakı vuranda mən qabaqdakı maşına dəydim, onun da videosunu çəkmişəm, o artıq getdi, onun heç bir problemi yox idi, onu da sürən xanım idi. Bir dənə hiss elədiyim şey, kəməri taxmamışdım. Məndə kəmər son bir neçə günü taxmırdım, amma biraz sirkələndim. Yəni, belim bir balaca ağrıyan kimidir, amma o da keçib gedər yəqin ki, ya da getməsə də. Onun üçün terapi, yəni sığorta onu qarşılayır. Təbii ki, bunu sığorta eləyəcək, çox güman. Yəni, arxadakı maşının sığortası eynidir mənim maşının sığortasından, amma o düzətməlidir. Çünki bu mənim problemim deyil, o gəldi burada arxadan. Amma qabaqdakı maşının nəticəsi necə olacaq bilmirəm. Yəni, görək ondan... Satıb bu qədər maşın gedib, polis yolu indi kəsir. Polis yolu hələ indi kəsir, gördüyünüz kimi. Orada o tərəfdə yolu polis bağlayıb. O qədər cəmaatı da gözlədir burada. Amma əslində yanından maşınlar ehtiyatla kesə bilərdilər. Mən də burada gözləyirəm, polis gələk nə deyir, gəlsin gələk, nəticəsi nə olur. Bu arada mənim maşının qabaq nömrəsi də yox idi. Bunu da görək, yaxın olur. 25 dolar gəlməsi olmalıdır əslində. Maşın gəlir. Arxasından da polis gəlir. Buradadır maşın, polis raporunu da elədik. Mənim maşınım o qədər də sürüləcək vəziyyətdə deyil. Hal-hazırda. Dostlar, polis rapor aldı. Mənim önümdəki maşın nömrəsi yox idi. Onun VIN nömrəsinin şəklini çəkmişdim və telefon nömrəsini götürmüşdüm. Onu verdim polisə. Sonra VIN nömrəsini verdim. Maşının videosunu göstərdim. Onlar bir növ qaçmaq kimi bir şey oldu. Amma onların günahı yox idi zaten. Sadəcə, yəni yenə də qaçsalar da özlərinin şeydir, yəni mənim maşınım onu az-maz dəyib, çox da dəyməyib. Bu arada polis məndən soruşduğu sualları deyim. Kimsə sizin maşınıza vursa, yəni başınıza gəlsə, suallar verir polis. Əsas soruşur, hansı yoldaydınız? Birinci sual, birinci daha doğrusu məlumatları alır, yəni prava məlumatlarıdır. Sonra maşın registrasiyasıdır, sığorta məlumatlarıdır. Bunları aldıqdan sonra polis soruşur, hansı yoldaydın? Yəni, küçə idi, yoxsa highway idi? Highway, yəni magistral yoldu. Hansı yoldaydın? Və hansı istiqamətdədin? Şimala, cənuba, şərqə, qərbə gedirdin? Bunları dedim. Sonra məndən sürətini soruşdu. 65-70 dedim. Yəni, zaten oranın sürəti elədi. Sonra soruşdu, hadisə necə baş verdi? Mən də başa saldım ki, yəni mənim maşınım
Yəni önümdəki iki dənə maşın dayandı, mən dayandım. Zaten mənim maşınım özü saxlayırdı. Yəni bunu özüm saxlamasam belə maşın özü saxlayır, dayanır. İzah elədim ki, maşınım dayandı. Və önümdəki maşın dayandığı üçün və arxadakı maşına baxdım. Yəni hətta hələ də gəlir və elə gəldiyi kimi də girdi maşının arxasına. Mən də əslində remen taxmadığımı demədim. Taxmalısınız yəni mütləq. Mən dedim ki, taxmışam. Yəni, belim ağrıyır hal-hazırda. Az ağrıyır, yəni çox, güman edirəm ki, çox güman sadəcə zərbədən olub. İnşallah bir şey yoxdur. Dedim ki, yəni mən həqiqətən saxlayan kimi düşdüm, getdim arxadakı maşının sürücüsündən soruşdum. Necə, yəni özünü necə hiss edirsən? Çünki o maşını çox pis zədələnmişdi. Elə olduğu kimi dedim, yəni soruşdum, su təklif elədim. Sonra önümdəki maşının sürücüləri gəldi. Önümdəki maşının maşın nömrəsi yox idi. Yəni Azərbaycandakı kimi də, yəni maşının nömrəsi olmadığı üçün o məlumatını ancaq VIN nömrəsini ala bildim. Belə yəni belə bir hadisə oldu. Polis raport aldı. Yəni əslində polis bizi yolun kənarına çıxartdı. Yəni o videoda da, əvvəlki videoda gördüyünüz kimi. Sadəcə soruşdu, iki yolu var. İstəsəniz bir-birinizin məlumatlarınızı alın. Gedin sığorta ilə həll edin və ya istəsəniz polis raportu alaq. Mən dedim ki, mən polis raportu istəyirəm. Çünki mənim maşınım zədələnib. Yəni sabah qız fikrini dəyişər o arxadakı sürücü. Yəni ola bilər ki, deyər ki, mən vurmamışam, nə bilim, eləməmişəm, qasar eləyər. Vaxtında polis məlumatlarını alıram. Yəni polis gəlib də, yəni çünki bundan əvvəl 2 dəfə qaza eləmişəm. İkisində də polis gəlməyib, ikisində də yəni ortada yəni o yan bu yana getməyə düşmüşəm. Nəysə, bu məlumatları aldım. Polis adresi soruşdu. Hələ bu ünvanda yaşayırsam soruşdu. Telefon nömrəsini soruşdu. Və çalışdığı qədər çalışdı ki, önümdəki maşının sürücüsünü mən buna şey eləyim, describe eləyim, yəni göstərim kim idi. Amma videoda da çəkməmişdim onları. Yəni videoya da baxsanız görərsiniz. Üzləri düşməmişdi, amma dedim ki, yəni geyimləri buydu. Saçını da bilmədim. Belə. Yəni polis artıq dedi ki, sənin maşının sürüləcək vəziyyətdədir. Digər maşını zaten gəlib apardılar evakuatorla. Yəni sürüyə-sürüyə apardılar. Elə xanım da o maşında getdi. Yəni mənə də buraxdılar ki, gedə bilərsən. Zaten ikimizi də buraxdılar. Bizim günahımız yoxdur. Günahımız yoxdur deyəndə, yəni bizi zaten heç nə eləmirlər burada. Sadəcə sonradan şey edirlər. Amma mənim maşının təkəri çox sürtür ora plasmasa. Onu hiss eləyirəm hal-hazırda. Yəni çox güman ki, onu da gedəndə açıb çıxardaram. Belə. Çox sağ olun videoya baxdığınız üçün. Allah uzaq eləsin belə xətaları. Allah saxladı həqiqətən. Yəni başqa bir şey də ola bilərdi. Yəni mən də gedib qabaqdakına dəyə bilərdim. Yəni Allah saxladı həqiqətən. Ona görə ehtiyatlı olun sürərkən. Çox diqqətli olun. Belə. Çox sağ olun.